yeni məşhurlar və yeni onların paylaşımları. Gəlin görək, bu həftə ulduzlarımız sosial şəbəkədə hansı paylaşımları ilə yadda qaldılar. Müxbirimiz Toğrul aradı, araşdırdı, ən yadda qalanları sizin üçün hazırladı. Şov biznesdəki bəylər arasında xüsusi bir yeri olan fərqli ifa, geyim və paylaşımları ilə diqqət çəkən Zamiq Hüseynov bu dəfə izləyicilərinə məşqdən fotosunu paylaşıb və bildirir ki, o artıq 10 ildir ki, fasiləsiz idmanla məşğul olur və bu onun günlük həyat tərzinə çevrilib. Hüseynov musiqini həyatı, idmanı isə ikinci bir dünyası hesab edir. Nə deyirik, ay Zamiq, daim belə formda qal. Hacı Nazimin Abbas Bağırovla bu maraqlı diyaloğu isə hələ çox danışılacaq. Bəstəkar müğənni görünür TikTok'da yaman aktivdir. Görürlər, ləzzet edəm mi? Çox sağ ol. Ləzzet edəm. Çox sağ ol, numaram sana. Bu ev. Eşkan dişmişdi, sən də bildin. Demişdin özgər, gəl, səhdən. Nəy, bayan, hələstin, kəmər bir. Sosial mediada az-az görünən xalq artisti Eyyub Yaqubovun hər zaman öz dünyası olub. Necə deyərlər, bir sənəti, bir də özü. O, xalq şairi, yazıçı, esseist, kinosenarist Ramiz Rövşənlə etdiyi paylaşımla izləyicilərinə sevdiyinizdən ayrı gəzib dolanmayın çağırışını etdi. Məni öz eşkinə bilgən əsan. Mahir klarnet ifaçısı Hüseyin Məhəmmədoğlu isə övladı Məhəmmədlə etdiyi paylaşım hər kəsi qəhqəhəyə boğdu. Deyəsən, Məhəmməd də, elə Hüseyin də pindiri yaman çox sevir. Daim kəskin fikirləri ilə gündəmdə olan zövqlü ifaçı Nura Surinin Facebook hesabında repost etdiyi paylaşımı şərhsiz olaraq sizə təqdim edirik. Səhnəmizin şıltaq səmrası yeni paylaşımı ilə yenə diqqəti öz üzərinə çəkdi. Rəqib olmaq mümkün deyil, şans yoxdur, risk var, deyərək həmkarlarına mesaj yolladı. Son günlər iddialı geyimləri ilə həmkarlarının gözünə ox olub batan xalq artisti hitmaker Tünzalə Ağayeva arxasınca danışanlara üstü bağlı cavab verib. Həyatı necə yaşayacağımızı özümüz seçirik. Birimiz hər günümüzə sevinərək, sevincimizə və ağlamağımıza, əlimizdə olana və olmayana minlərcə şükr edərək yaşayırıq. Biriləri də bir tikə ömürlərini öz inkişaflarına yox, qeybət, dedikoduya həsr edib, boşluq və qaranlıqda paxıllıq, cahillik, savadsızlıq quyusunda boğulmağı seçirlər. Yazıq.